Mağaza bağlanır, bir model cəmi 20 manata. Bunu 40 manata alırsınız. İkincisi isə tamamilə pulsuz. Biri 20 manata düşür və botlar biri 30 manata. Məsələn, istənilən bir botu seçirsiniz buradan, gəlirsiniz bu botu təmiz təbii dəri, Türkiyə istehsalı olan botdur. Bu botu alırsınız bizdən 60 manata. İkinci botu isə tamamilə pulsuz alırsınız bizdən. Bunlar zərərinə satılır. Baxın, burada gördüyünüz bütün məhsullar zərərinə satılır. Mağaza niyə bağlayırsınız deyənlər üçün onu qeyd edeyim ki, bura bizim Nizami filialımızdır. Gördüyünüz kimi Nizami Molun birinci mərtəbəsində bütün mağazalar artıq bağlıdır. Yalnız bizim mağazamız qalıb. Çünki bura McDonald's eləyirlər. Biz də artıq bağlayırıq. Ona görə burada bu vitrində gördüyünüz hər şey zərərinə satılır. Digərləri isə maya dəyərinə satılır. Məsələn, gördüyünüz Kristabelin modelləri cəmi 49 manatdır. Baxın, 49 manata belə cür klassik model. Trendyolda hotel çanta, daha doğrusu Kristabel yazın görəcəksiniz nə qədər bahalıdır. Çantalar, Tony Bellucci çantaları hal-hazırda 50% endirimdədir. Sport modellər 59 manatdır. Baxın, gördüyünüz bu sport modellər Tuchinadır, Ilvidir. Bunlar cəmi 59 manatdır. Hamısı təmiz təbii dəridir. Türkiyə istehsalıdır. Baxın, Ellenin modelidir. Dərinin qalınlığına baxın. Baxın, Ellenin modelidir. Dərinin qalınlığına baxın. Hamısı təmiz təbii dəridir. Kişi modelləri isə 35 manatdan başlayır. Yaxınlaşın, bu fürsətdən yararlanın.